Herkese merhaba, tekrar kanalına sanırım dostum. Ben Elma Bıcı'nın sizinle beraber Fortnite Battle Royale'ın yeni bir bölümüyle karşınızdayım. Hazırsanız size bölüme başlayak. Ben sonra oyuna başladık. Oyunda bir nesel güncelleme gelmiş. 4 güncellemeler elektirdi. Ve silah güncellemesi de vardı. Burada düşünüyorum. Silah güncellemesi gelmişti. Daha sonra hemen tezə bir yer var, bura çözdüm. Aha, bura da böyle ışık açmayın. Gördün mü, bu ne de böyle? Var ya, şey, başa deyirlər ki, qoy bunlar da eləyə. Amma, əgər bundan əvvəlki... Əgər bundan əvvəlki... Bunu düşməyəcəm onda. Əgər bundan əvvəlki Fortnite Battle Royale videosunu izləmək istəyirsiniz, yuxarıdakı i butonundan da idi. Çıxdı. Onda... Bas baxa bilərsiniz. Buraya niyə çıxdım? Orada çıxan zaman şey edin. Başqa, o yaxşı. Oradan da qalın. Sıxıcılıqdır. Elə yerə düşüm ki, qoyub bir silah tapa bilin də. Haa, burada var, pompalı var. Pompalı da misal vermişdi. Hənəsə. Ooo, o dəqiqə çıxdı. Amma çox şiit silahdır bu. Amma bəhk. Amma bəhk. James Bond. Da Hitman Assassin. Ooo, süper bəxtindir. Bəli dostlar, mən belə deyim, bəzi montajlar var ki, mənim dostum demişdi ki, belə shit montajı deyirəm. Mən aslında çox elə montaj, çox eləmirəm montajı, deyirəm qoy normasını olsun. Aha, son. Alt kotlar mavi. Dünənlər yavaş demişdi ki, mavi alt kotlar görməmişdi. Gördüm. Bir de yavaş kurlardan toplayaq. Bundan, əgər desəniz ki, niyə PUBG Mobile sevmədim? Çünki PUBG Mobile-da baş xarab oldu Tencent-in. Niyə baş xarab oldu? Çünki nə qədər vaxt içində oynayın, əlbəttə ki, oldu. Bir şeyini dəyişdirdim öz başıma. Həm də ona görə bir xətə oldu öncə. Bu yana gedək. Xaritəni nə bir dəyişdirdim? Bu yana gedək deyil. Ora almışım. Heç durmaz. Deyə, orada bir dənə 30 kırın qıranı girdim də. Meteor. Deyə, görsən nə qədər şey oldu. Bütçə, anlatmıyorum. Aklamı yürüdü. Yine mektan olsun. Bunlar çok güzel. Her dönem donu ya, gördünüz. Ne yapışı burada bir evi silahlat yoktu? PlayStation'da sandık yoktu. Ne var? PlayStation'da grafik yazdı. Ha, PlayStation'da grafik yazdı. Grafik yazdı, bir de orası güncellemenin nesli. Bu kompüter ağlıdır, indi avtomatik gözü açıldı, Epic Games'i, bu qudurubdur kompüter. Gələ, avtomatik şeylər onu yığışdırım. O dəfə yeyəcən simulatoru izləyəm. Bu arada, simulator, məndə simulator oyunu var. ETS 2 var, yəni ki, Euro Truck Simulator 2. Onu çəkilirəm, fakat ki, deyəm ki, bir dənə o biraz sıxıcı olar. Onun üçün çəkilirəm. Yəni canlı yayın eləsəydim, əlbəttə çəkilirdim, amma canlı yayın eləmirəm. İşin orası. Onun üçün də seçmək fikrində döyüləm, amma ki, istəyətək edəyəm. Oo, bura. Amma ki, gələ burada çox insan olmasın ki, mən rahat burada savaşa bilir. Bir dənə ikili tapanca var, bunu nə yiyəcəm? Heç bir şey. Yox, adam düşməyəm. Düşməyəm, qəşək. Amma gələcək burada. Gələcək gitmişdə qalmışdı. Gitmiş, gələcək əvvəl qalmışdı. Bu, əli söyləyəm. Qapıya göstərdim. Yəni, baxa. Burası da qrafikləri çox maymun kimidir. Bir dəvə vursan, iki dəfə sıxıcı var. Haa, sonunda xas gəlir oradan. Xas gəlir. Qoqqıram mənə. Alıq qırmasını görürsən, ha? Mənim işlərim yoxdur. Gözə sütçün. İçmə. Burada bunu sıfır içmələ. Oo, gördünüz orada nə oldu? Mən bildiyim ki, mən qazan var. Çünki mal kimi vurdu, ha? İndi kim tutacağım, bu süper oldu. O silahda. Silahı götürək. O silahı götürməyəcəm. Çox şiddir silahı. Son.
Aferin. 20 tane tüm şey baslar ya sanki. Yo yo. Aslında ben de. Al sor. Bu opera şimdi burada şey yetişecek. Oradan çünkü nasıl sanatçılık? Oh, tepesi daha kolay nasıl sıcağı olur? Nasıl? Oy, yüzünü ses geldi. Benim türmeden kimse kalsın. Neyse. Neyse böyle bir şey çıkmayacak burada. Olsun. Anlatayım, pompa atık. Böyle bir şey çıktı. Şöyle bir şey. Bayağı için sen malıydı. Tabanızayı da alıyordun. Tam yukarıda alıyordum. Çorabım vardı tabanızayı. Yok abi. Silmiş ha. Tüm şey özüm inanmıyorum tabanda var. Ay orada var. İç servis. Tamam o ev tanısınlar bir şey bu. Bunu götürüyor. Ama diğer ne bir dega. Ama bu bana erken var. Bence kiti ele. Ne neyim? Kiti ele. 20 zamanında insan kurtulamıyor. Ha o da yok. Kiti iyi iç yerin koy. Kalsın da. Ha düzüyorsun. Kis yok he. İkisi de sevdiler mi? Aslında 20 tane cil fasat ve hangisi kurtulu yapacak ve 20 daha boş kalsın ki daha rahat eşyaları götürebilirim. Orada biz ya burada ana ne oldu ne oldu? Ben burada tutacağım çünkü bunu çünkü bizi hazırlık sıcak olmak istedi. Aha bir cavi. Vallahi da bir vallahi bir cavi. Sağdan cavi. Tuzağıma şu sosu böyle. Tuzak koydum sana. Ha. Nerede çocuğum bir? Ses böyle. Cevca. Uzun cevap var. Gırır söyle. Sen niye su açtın lan şu zaman? Gırır söyle diyen mi Leyla? Ses geldi onun için. Dıp dıp. Yura sen vurabilecek mi? Yoksa nah vuracak. Atak edeyim bir yorusun. Atak edeyim. Her ne kadar uzatacağım bile bile. Atak edeyim. Baba açacağım. Sıvamışım at. Tamam atak edelim bu kasarlarımızı şu an. Şah dönem. Ayağımda ben. Clear ben. Bu reklam çıkardı. Oha aha. Aha. Bırak. Allah rahmet eylesin. Ooo cid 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 öldü. Ne? O adam. Ben de düş oluyor asan kolumda. Of, sen ne al? Ben ne az olsun? Kas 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 kas. Ama analiz başladı. Ne yapıyorsun? A başkası vuruyor. Eşeğe bak. Mikrolyoz kırıldı. Zır tır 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 tır. Sen burayı sen ben alırdım sana. Hani diyeceğim özüm kızım o kadar. Oradan kestim artık o zaman. Ama sonra üstüme de bir tövbe stafırdı. Onun 9. yere çıktık. Ben dostlar 50 metrede bir şey gördüm. Sen deme biz işare koyduğumuz yerlere düşürür o simgeler. Vay canına. Ne diyor bu? Çok süper var be bu. Ama bilmedim doğru. Çünkü tanı üçüncü elemişim. Ne eleyen için dediğim için gotiz seçim atım YouTube'a. Kanalım boş kalmasın. Günleri sıraga günleri yani bunun için gün evvel iki adet video çektim. Birini hemen gün attım. Birini bir günden sonra mantar ile battım. Bu günlerde dedim bir tane video seçeyim ya da iki tane uzak başı. Birini de kafa topu çıkacak kardeşimle beraber. Kardeşim özü de bu DG benim yanımda dedi.
Mən oynamadım, mənə qıraqdan izləyiciliyə, game modus kimi. Nə qədər komik. İndi hara ki, o tam ortaya qoyub evdə. İndi elə yerə düşməliyik ki, ona da ola, tısımı brizlə... Ah, tısımı mən belə fail var, tezləmə fail. Tısıqı, yox, təşəkkürlər. Nə var abi? O, yaxşı gördüm abunu. Körlük eləmədim burada. Tez də körlük edirəm, olsun. Kusura baxmayın. Hər dəndən belə türkcə danışa bilərəm, çünki türkcə youtuberlara daha çox baxıram deyə dilim artıq öyrəşibdir. Amma əlbəttə ki, Azərbaycan dili canlıdır. Mən ITC-də, yəni türk kanalda olanda orada insan var. Biraz çəkəli kökləyib danışırdım. Olsun insan. Gəl Əmzərəm. Yuxarı da. Atla deyə, atla. Atla, atla, atla. Atla ki. Hədə. Ooo, yes. Bəli, o. Qoxdum sızımlar. Tövbə, tövbə. Ayaq lan, yavaş gəl, nə biraz? Adam, bu qoxdum sızımlar. Bir əmçü, Allah'ım da sonra əmçü deyəm. Aaa, ana bizim bizim ki deyə bu. Bu, op, bərətə, yuhaq, idda. Çıx, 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 çıx. Bəli, ilk evlərə ikinci dəfə oxlanıram, çünki bayaqları İstədiyim kimi performans ala bilmədim. Onun üçün təzdən oxlanmağa cürət etdim. Bu videodan sonra böyük bir ehtimalla qardaşımla birlikdə kapı topu videosunu atacağım. Çünki qardaşımın telefonu balacadır. Qardaşımın telefonu nərdə işləndi? Mən telefonum yoxdur. Bəli, çox üzgün bir şeydir. Əslində, məndə də ola bilərdi telefon, amma ki, pulum yoxdur onun üçün. Pulları toplayıram ki, qoy atamın telefonu üçün təşəkkür edin. PlayStation-ə verdi. Yaxdım mənim PlayStation. Aa, az göz eləmədi, Allah bela verməsin. Silah verdi mənə də, mənə də silah verdi mən. Cibəsi mənə tapanca atdır. Cibəsi mənə tapanca atma. Baxanına baxan, indi mal kimi ucudacaq. Nəyədə verəs var? O da eşək deyil bu. Gönə qalın sana nə sən? Gönə qalın deyil bu. Allahın silahını da vermədi mənə. Kasıbçılıqın üzü qara olsun. Eyda! Bu nə deyildi mənə verdin hə? Dürən mənə silahı da bulmur, əməyət. Kasıbçılıq deyil. Doğrudan çəyətdən oyunda yeni şey yaşayır. Hə, buraya həsini yemekdir, al, buraya həsini yemekdir. Əlbəttə, inşallah həsini yemekdir. Aa, o çöldə qəşək güllə ateş atanmaq. Hər nə qədər qorxsanda yenə tək başıma oynamalı qaldım. Ən zəhləm başlarım ki, oyun oynayarkən təhlilmək. Ki, kimi çox xarab edir, xarab edir mənim. Aa, bir şey olsun. Aa, kimsi gəlir, hə, dostum gəlir. Dostum deyə də işə gəlir. Sandığı götürmək bilə burada. Sonra nə hədini mənim yanma gəlmək. Son dəfə bir mod oynayacağım, son savaş modu. Bunda da 8 nəfər olmaqla 12-12 hamı bölünüb. Artıq otbana şey qoyacaq. Oha, 10 dəmir edəcəm, hə, gəlməmişəm. Əgər bəlkə siz görmüşsünüz, mən videonun bundan əvvət çəkdiyim Minecraft xəritəsi videosunun altına yazmışdım ki, mən
çəkdiyim videolara lazım qədər like və bəyən görürəm. Doğrudan da elə fikirləşirəm, çünki çünki nə qədər redakt edirəm, render edirəm videomu, istəyirəm daha kaliteli olması, istəyirəm 720-1080p kimi kaliteli videolar səkim. Nə qədər çalışıram, bir yana videonun vaxtına baxıb montajlamaq vaxtı. İndi çıxar yukarı. Son. Öldürməliyəm bunu. Son, öldürməliyəm. Bu qaşı. Allah'a şükür. İki nəfər olaya bildi. Səs adlantı gəlir. Ay, mənim əqiqə silah verəndə mən yaxşan edəm. Tamam, tamam. İnandım, inandım, tamam. İndi silahdan zibil kimi həm bunu tutun. Ay, mal kimi durmuş şurada, neyini mən də öldürməli oldum da onu. Ne edirəm mən? Hımm, stop. Böyle taxta kasaq ki, qoy. Yaxşı olsun. Stop. Və şəhə 3 dənə ki, qoyubdur, o da çox güzələdir. Neyse, hər dəfə ki, fərqli olaraq izləzim də inanmalım gəlmə. Axırıncı çox mal idi, vuranmadım yəni günləndə. Allah. Qardaş, mən sənə nərəm? We are you, nəyə şəhə? I am from you, məsələn. Bələ bir şey. Qəşəyə. Gördüyünüz kimi axırda masada 3 kill aldıq, çox gözəl bir şəkildə oyunu sonlandırdı məndə. Yəni, adıma yaraşar bir şəkildə, çox süper oynamıram mən. İşdim. Və dostlar, əgər daha çox bir videolarını gəməsiniz, like atmağı və də şey dediyim kimi abunə olmağı unutmayın. Bye-bye.